Böyük Vətən müharibəsində Azərbaycan demək olar ki, hər bölgədən şəhid verdi. Bizim cəsur, qorxmaz igidlərimiz düşmənin gözünü necə qorxutmuşdusa, onlar özləri belə mat qalmışdı. Çünki nə Azərbaycan, nə də onun ordusu 30 il əvvəlki kimi deyildi. Şəki şəhəri də daima qanıyla dastan yazan igidlər diyarı olub. Onlar qəhrəmancasına, düşmənə aman vermədən döyüşdülər, və qalib gəldilər. Bu igidləri tanımaq və tanıtdırmaq bizim borcumuzdur. Məzarınız nurlu olsun vətən oğulları. Haqqınızı bizlərə halal edin. Tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı. Ürəyimdə qaldı, mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək yağlar.